Mənə başqa ana lazım deyil. Fəxri, səninləyəm, niyə dalaşmısan? Nə olub sənə? Sən də günahkarsan, başa düşürsən. Bilirəm, məni zəhərləmək istəmirdin, amma... Yaqut yazıqdır da. Yazıq o da öyle, yazıq sənsən. Öldürür deyəsən burada. Bir səhər yeməyi ilə hamını əl almaq istəyirsən? Hə? Ben deyilsən, başa düşdün? Sənin bu evdə yerin yoxdur!